Məktəb binalarının təmiri zamanı yol verilən nöqsanlar və ya kör-körahına aparılan işlərin nəticələrini artıq bir müddətdir görürük. Növbəti belə hal Bərdədə yaşanıb. Tədris ili bitməyib, amma təhsil müəssisəsi üçüncü dəfədir əməlli başda uçub. Bərdənin Mehdili kəndində məktəb binası uçub. Uçqun zamanı xəsarət alan olmasa da, məktəbin bir hissəsi tamamilə dağılıb. Məktəbin sport, yəni idman zalının baş hissəsində qəfil uçqun baş vermişdir. Məktəbin özü tamamilə qəzalı vəziyyətdədir. Yəni 90-cı ildən bu günə qədər. Mənim uşağım balacası 5-də oxuyur, o gəlir, 7-də 1 oxuyur, 8-də 1 oxuyur. Bu üç uşağın üçü də bu məktəbə gəlir. Nəsə ola ki, ondan sonra tədbir görələr. Uşaq zəng elər ki, ata, məktəb uçub, mənim övladım bura dərsə gəlir. Gəldik ki, bura uçubdu. Çox təhlükəli, bərbad bir vəziyyətdir. Bərdə rayon təhsil şöbəsindən verilən məlumata görə bu kənd məktəbində tədris ili başlanandan bəri baş verən üçüncü uçqundur. Ötən ilin oktyabr ayında məktəbin divarları iki dəfə uçub. Məlumat verdilər, gəldik, baxdıq. Çox şükür ki, heç bir xəsarət olmayıb. Məktəbin 210 şagirdi var, 30 müəllimi var. Məktəb qəzalı vəziyyətindən düşəndən sonra domiklər gətirdilik. Hal-hazırda o domiklərdə dərslər keçilir. Rəsmi həmçinin bildirdi ki, məktəb binasının vəziyyəti ilə bağlı Təhsil Nazirliyinə müraciət olunub. Nazirlikdən gəlib təhsil müəssisəsinin vəziyyəti ilə yerində tanış olublar. Layihə hazırlanıb, lakin binanın nə vaxt tikiləcəyi məlum deyil. Habil Aslanoğlu, Ziya İsmayılov, Südabə Sabirqızı, ARB Xəbər, Bərdə.